Salam değerli dostlar. Size 4 en tehlikeli burç hakkında danışacağım. Danışacağım deyende ki, bu astrologların araştırmasıdır. Ve ben bunu size sadece təqdim edirəm. Demeli, həmin burçdan olan insanlardan ümumiyyətlə düşmənçilik etmeyin heç vaxt. Ümumiyyətlə heç kimden düşmənçilik eləməyin. Ama bu 4 burcuna xüsusən ehtiyatlı olmaq lazımdır. Demeli, birinci burç Buğa burcudur. Buğa astrologiyada ən inatkar burç kimi tanınır. Onlar son derece qəzəbli insanlara çevrilirlər ve siz heç vaxt Buğa burcunu qəzəbləndirməməlisiniz. Aranızda olan problemin qəzəb doğuracağını bildiyiniz halda onlara yaxınlaşmayın. Buğa burcuna toxunan kimi çox əsəbi davranışlar göstərə bilər. Hətta buna görə sizi ömürlük düşmənləri hesab edə bilərlər. İkinci təhlükəli burç Xərçəng burcudur. Xərçəng burcu adətən sakit və emosionaldır. Lakin siz onu qəzəbləndirdiyiniz zaman Xərçəng sizi dərhal öz düşməni kimi qəbul eləyir və sizi emosiya fırtınası ilə doldurur. Xərçənglər qəzəbləndikləri zaman çox təhlükəli ola bilərlər. Onlar sizə hər şeyi danışmağa çalışa, hətta hamı ilə sizin haqqınızda qeybət edərək duygularınızı alt üst eləyə bilərlər. Cümlələri zəhərli olan xərçəng burclarının bu davranışları ilə mübarizə aparmaq çətin ola bilər. Üçüncü təhlükəli burc Əqrəb burcu hesab olunur. Əqrəb burclarının qəzəbi şok edicidir. Əgər səni özlərinə düşmən görsələr, bunu çəkinmədən hiss etdirərlər. Yəni qorxmazlar ki, o həmin adamın xoşuna gələr, gəlməz. Əqrəb burcündə kin çox olduğu üçün qisas almadan heç vaxt kimsəni tərk etməzlər. Yəni pislik eləmişsinizsə mütləq cavabını da alacaqsınız. Hər hərəkəti planlı olan əqrəb qisas almaq üçün doğru zamanı gözləyir, yəni məqamını gözləyir. Bu səbəbdən əqrəb bürcü ilə heç vaxt qarşı-qarşıya gəlməməlisiniz. Oxatan bürcündən deməli olan şəxslər 4-cü təhlükəli bürclərin siyasında 4-cü yerdədir və şən və vecsiz xüsusiyyətləri ilə seçilsələr də çox həssas ürəyə malikdirlər. Oxatanlar həqiqətən əsəbi olduqları zaman kin saxlayırlar və bu bürc heç vaxt kinini sovuşdurmaz və zəhərini sizə göstərmək üçün əlindən gələni eləyər. Oxatanlar heç gözləmədiyiniz anda nəzakətsiz sözləri və ya yersiz davranışları ilə sizdən qisas almağa çalışırlar. Əgər oxatan sizi həqiqətən də öz düşməni kimi görməyə başlasa, hətta zarafatlarınız belə onu bezdirə bilər. Və sonda bir məsələni diqqətinizə çatdırım, dəyərli dostlar. Mən nə astroloq deyiləm, nə bürclərə baxmıram, nə filan. Sadəcə digər xəbərlər kimi bu da bir astroloji xəbərdir. Maraq naminə diqqətinizə çatdırıram. Əgər bəyənirsinizsə paylaşa bilərsiniz. Digər ictimai, siyasi, sosial, mədəni videolarında davamı üçün ekranın sağ küncündə qırmızı X işarəsi var. Yəni səhifəni takib almaq, takib ala bilərsiniz. Sağ olun, təşəkkür edirəm.